Obra qazdarəsi olub. Qazdarəsindən də qalxanda burada ağaçlığın içindəyik. O tay ki məhəllə avtan oradır. Özə görünə gözəl şəhərdir. Laçın vəbşin mənzərəliyi. Aftan değil. Ama şərəfsizlər gedəndə buranı da kəsiblər, bu ağacı da kəsiblər. Orada bir panik vardı, onu söküblər. Ah, bura həmin o darvaza idi. Yadındadırsa, buradan çəkmişdim da. Deyirdim bundan üzrə. Parnikdə bir bundan yuxarı orada idi. Ah, parnikdən tərəf. Dərənin içindəki ev bilmirəm kimindir. Yəqin ki, özünü görəndə tanıyarsın. Da dərənin içində bir ev var.
da otaydı. Orada bir iki mətəbəli ev var. Yox. Həyətində də maşını qalıb köhnə. Evin üstünə gedəndə söküb aparıblar. O da o bangi idi, ermənilərin idi. Ermənilər tikmişdi o bangi orada. O evlərdən yuxarıdakı. O da o ağ. Oranı nətər ağaç götürüb saldın, fikir verirsən. İşini görsən bir. Gözəl Laçın şəhəri. Bax, bu yol vardı, həmişə itib. Hə, bu qəbirstanlığın yanından durub, Laçın qəbirstanlığının yanından durub, üz aşağı bax o jildomlar idi. Jildomlar idi bax ora. Bu da jildomların bu tayı, qəbirstanlıq tərəf. Gel sandık bırak. Yanır.
Bu da qəbristanlığın yanından düşən yoldur. Aşağı jildonlara düşən yoldur. Yəni qəbristanlığın bu bir sözüdür.